Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Ukraynanın ən böyük müxalifət partiyası Həyat Naminənin lideri ötən həftə Milli Təhlükəsizlik Xidməti tərəfindən həbs edilən və Kremlinla sıx əlaqələrinin olduğu bildirilən Viktor Medvedçuk məhkəmədə mühakimə olunacaq. Telegraf.com xəbər verir ki, bu barədə Ukrayna Xarici İşlər Naziri Dmitri Kuleba açıqlama verib. Ölkənin baş diplomatı Medvedçuk haqqında deyib, o prezident Putinə son dərəcə yaxın idi. Medvedçukun onun qızlarından birinin xaç atası olduğu deyilir. Bu faktın özü hər şeyi ortaya qoyur. Medvedçukun mühakimə prosesi ilə bağlı Kuleba qeyd edib. Stop. O Ukrayna vətəndaşıdır. Qanunun aliliyinə malik bir ölkə olduğumuz üçün bütün prosessual hüquqlardan yararlanacaq. Onunla bağlı qərar həm hüquqi, həm də siyasi proses çərçivəsində müəyyən olunacaq. Heç bir siyasi variantı istisna etmirik. Amma hər şeydən əvvəl Ukraynaya qarşı törətdiyi cinayətlərə görə məsuliyyəti öz üzərinə götürəcək. Stopun sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.